gənclər salamlayıram. Müsahibim, Azərbaycan Respublikasının torpaqlarının bölünməzliyi uğrunda gedən 1-ci Qarabağ döyüşlərinin cəsur döyüşçüsü Qurbanov Tapdıq Qubadoğludur. Deməli, müsahibimə qarşı xahiş edirəm bu sənədi yaxından götürsün operator. Deməli, müsahibimə 1998-ci il 25 apreldə Beyləqam rayonu Dostluq Tamazlıq Birliyi Safozunun ərazisindən torpaq sahəsi ayrılmışdır. 1 hektar. Bəli. Torpaq sahəsi ayrılmışdır. Deməli, bu gün müsahibimin ailə vəziyyəti, yəni sosial durumu həddən artıq çətindir. Yəni sosial çətinliklər məncənəsində çabalayan Qarabağ əhalisinə qarşı bu gün Safoz tərəfindən, yəni amansız addım atılır. Belə ki, Safozda bir nəfərin 1000 hektar, yəni adi bir sahibkarın dövlət üçün heç bir nələrsə etməmiş, dövlət üçün hansısa bir şücaəti göstərməmiş bir sahibkarın 1000 hektar torpağı var. Amma müsahibim kimi, yəni döyüşmüş, sözün əsl mənasında igid bir oğlanın 1 hektar torpağını əlindən almışlar. Bununla bağlı nə söyləyə bilərsən, Tatlım əlim? Söyləmək odur ki, bununla bağlı belə bir şey söyləyə bilərəm. Mən özüm bu torpaqda canımı qoymuşam, qanımı tökmüşəm o torpağın üstünə. Mənim əgər bugünkü gündə aləmi, uşağımı dolanışıq üçün o 1 hektar torpağı mənim əlimdən alırlar, onları dolanışıq üçün onu istifadə edib, onları dolandıra bilməyəcəmsə, bu torpağa niyə canımı vermişdim mən? Mən Azərbaycan Respublikasının prezidentindən də, vissə prezidentindən də hamısından razıyam mən. Hamımız razıyıq. Razıyıq. Mən prezident təqaüdü verirlər, pensiya verirlər. Yəni ki, dərdimizlə maraqlanırlar. Ancaq başqa-başqa orqanlar, Kənd Təsərrüfatı Nazirliyinin nəzərində olan Aqrar İslahat deyilən bir qurumdur. Mənə 98-ci ildə aktla verilmiş torpağı xəstə olduğum müddətdə, mən Naftalanda müalicədə olduğum müddətdə zorakılıqla basıb əkiblər, aləm də orada gəlib torpağın, traktorun qabağını... Burada üzr istəyirəm, paradoks ondan ibarətdir ki, ölkənin birinci vitse prezidenti, yəni mən Naftalanda, sanatoriya dalında bu kişi də oradaydı. Ölkənin birinci vitse prezidenti Mehriban xanım Əliyeva şəxsi müalicəyə göndərir Qarabağ əlini və burada fürsəti fövdə verməyənlər Qarabağ əlinin müalicədə olduğundan suistifadə edərək on torpağın əlindən alırlar. Məcburi sürətdə zorakılıqla aləm uşağımı da itəliyib yıxıblar, traktorun qabağına verib yeri şümlayıb. Hamlıq əkinlər. İndi bunları kim eləyir, şəxsin adını bilirsiniz? Şəxsin adı Çərkəz eləmişdi, Çərkəz. Yox, indi. İndi hal-hazırda şeydir, Aqrar İslahatın direktoru yoxdur, Hikmət müəllim. Bəli. Hikmət müəllim. Neçə dəfələrlə getmişəm yanına, mən başa getmişdim, gedirdim prezidentin qəbuluna dedim, gedib düşəcəm. Oradan mənə zəng elətdirdilər, xaş, minnət, gəl bura, sənə ayın biri torpağını verəcəyin. Ayın biri oldu 5-i, 5-i oldu 15-i. Sonra da mənə dedilər ki, rədd olayı vabşa vermirik, tayyib. Get, har əlin qarımdır, ora qoy. Yəni, mən xaiş eləyirəm, xaiş eləyirəm. Bu arada mən söyləmək istəyirəm ki, yəni, indi müsahibim Hikmət müəllimin adını ona görə çəkir ki, Safozun direktoridir Hikmət müəllim. Amma bildirmək istəyirəm ki, mən Hikmət müəllimi, yəni tanıyan birisi kimi söyləyəm ki, o seyid adamdır, o yox, onun adından suistifadə eləyənlər eləyir. Yəni, Hikmət müəllimi hələ mən görməmişəm ki, kiməsə zülm eləyər, onun adından istifadə eləyən orada, yəni, quzu cildində canavarlar var, onlar eləyirlər. Biz də üzümüzü tuturuq adiyyəti qurumlara, yəni, Qarabağ əlindən qarşı 1 hektar torpağı çox görüb, əlindən alıb əkənlər, yəni, düşünsünlər ki, Qarabağ müharibəsi hələ sona yetməmişdir. Və bildirmək istəyirəm ki, Dostluq Tamazlıq Birliyi Safozunun ərazisində hər kimiz yaşayırıq, yəni Tapdıq müəllim, mən də orada böyümə uşaqlarıq. Bildirmək istəyirəm ki, orada bir nəfərin, yoldan ötənin, heç Safozda yaşamayanın 1000 hektar torpağı var. Qıraq rayonundan gəlir, alır orada 1000 hektar torpaq. Safozda dədəsi, babası can qoyanlar 40 il. 1 hektar torpaq tapır, heç 1 sot torpaq tapırlar. Yəni, bunu xüsusi nəzarətə götürmək lazımdır ki, yəni o Safozda çalışmışların, orada yaşamışların haqqı verilsin. Verilməyibdir, islahat orada çox eybəcər halda, 5-3 nəfər maşinliki, Safozda yaşayan 5 nəfər, 3 nəfər maşinliklər olub. Çünki cəmatın qabağında gedənlərdir. O maşinliklərin özlərinin ağzını biraz yalatıblar, susturublar. Onların özlərinin nə olub? Ondan qalanın qıraqdan gələn. Safozun 100 hektar, 50 hektar, 80 hektar deyək. Vətəndaşlar var, torpaq şöbəsinin rəisi işləyir, rəisi işləyibdir, 5 hektar yer götürübdür. Ondan sonra biri, nə bilim, filan işləyir, filan qədər torpaq götürübdür. 50 hektar, 100 hektar,
200 hektar sarkozun ərazisində yeri var. Heç kim ona eşlənəmir. Gəlib bir yazıq bir fərəsəsiz Qarabağ əlini. Çünki o heç ara gedə bilmir. Onun torpağını əlindən alıb. Mən bu arada qeyd etmək istəyirəm ki, yəni sarkozla bağlı ta sondur. Yəni bir ölçü aparmaq lazımdır. Əhali həqiqətən son həddə yığışıb ki, o sarkozda 5-3 nəfər o sarkozdan istifadə edə bilməz. Bunun dədəsi babası orada can qoyub. Orada yaşayanların dədəsi babası can qoyub. Heç belə qanadiyyatı olmayan adamlar gəlir 1000 hektarlarından torpaqlar götürür. Üzümüzü tuturuq hər kimiz, ölkəmizin əvəz olunmaz rəhbəri, hər kimizin və bütün beyləqanların 99% səslə səs verdiyi və yenə də ölənə qədər sessiz olduğumuz möhtərəm prezidentimiz İlham Heydəroğlu Əliyev cənablarına, ölkəmizin birinci vitse prezidenti Mehriban xanıma müraciət edirik ki, beyləqanda, yəni safozla bağlı, dostluq damazlıq birliyi safozu ki, deyilən safoz var idi, indi o birləşilibdir Xətayarında safozla birlikdə, orada islahat aparılsın, Yəni, torpaqlar düzgün paylaşdırılsın. Diqqətli bir təşəkkür edirik. Mən bir hektar torpağımı xahiş edirəm. Mənə qaytarsınlar. Mənim canımda istihadlı yer yoxdur. Qolum, qılçım hamısını deyə bax. Budur. Yaman günlükdür. Əziyyət çəkmişəm, canımı qoymuşam, qanımı tökmüşəm torpağa. Mən də xahiş edirəm olan torpağım. Mən artığını istəmirəm. Bir hektar torpağımı əlimdən alıb pambıq edirəm. Xahiş edirəm mənim torpağımı geri qaytar. Yəni bu torpağı safozda dırnaqarası işğal edənlər rədd olsunlar, qoy Qarabağ əli öz istifadə eləsin torpağından. Diqqətli yönə təşəkkür edirik.